Devam edək. Türk mədəni irsinin qorunması üçün vahid mexanizm formalaşdırılmalıdır. Böyük Türk dünyasının mədəni irsinin qorunması vacibdir. Türk dünyasının tarixi və mədəni irsinin öyrənilməsi və qorunub saxlanması UNESCO nöqteyi nəzərindən mövzusunda Bakıda keçirilən beynəlxalq konfransda Ermənistanın işğal dövründə Qarabağda törətdiyi vəhşiliklər də gündəmə gətirilib. Bəzi beynəlxalq təşkilatlar Ermənistanın 30 illik işğal dövründə Qarabağdakı tarixi, dini, mədəni abidələri vandal münasibətinə hələ də səssiz qalır. Məsələ Türk dünyasının tarixi və mədəni irsinin öyrənilməsi, qorunub saxlanması UNESCO nöqteyi nəzərindən mövzusunda Bakıda keçirilən beynəlxalq konfransda gündəmə gətirildi. Qeyd olundu ki, bəzi beynəlxalq təşkilatlar Türk mədəniyyətinə gələndə ikili standartlar nümayiş etdirir. UNESCO'nun miras listələrinə qeyd edilmiş unsurların tahribatından takibinden UNESCO'nun sözleşmeleri sorumludur. Bu nedenle mutlaka buralara misyon gelmeli ve buradaki tahribatın boyutlarını tartışmalı, görüşmeli, bunu müzakere etmeli. Çatışma durumunda, savaş durumunda bu tarz mirasların tahribatı gündeme gelebiliyor. Karabağ'da da çok derin bir tahribat var. Bunu gidermek uluslararası toplumun görevi olmalı. Konferansta qeyd olundu ki, Türk dünyasının mədəni irsinin qorunması, dünyada təbliğ edilməsi sayəsində ortaq platformalar və mexanizmlər yaradılmalıdır. Bugün UNESCO Dünya İrsiyasında Türk dövlətlərinin toplum maddi mədəni abidələrinin sayı azdır. Turskova mira u naşıq narodov oçin istorikə Türk dünyasının çok zengin tarihi keçmişi var. Türk halklarının medeni irs numunelerinin sayı çok olmasına bakmayarak bunların hamısı UNESCO'ya ilave edilmeyip, bugün UNESCO'nun siyasında Çin'in 57, Fransa'nın 52, Türk devletlerinin ise birlikte cemi 47 medeni irs numuneleri var. Bu rəqəmlər çok azdı. Elə buna göre de bu istiqamette müzakereler aparmak için bugün beynəlxalq konferansda bir araya gelmişik. Qeyd edək ki, 2 gün devam edəcək konferansın yekununda bəyanat kabul ediləcək. Şəlalə Qaşırnova, Samir Göylərli, ATV Xəbər.